Яхын вақтыларда Азербайджан Милли Элимлер Академиясы или Баки Дөвет Университетінің журналистика факультеті арасында элми журналистика сахасында кадр хазырлығыны нәзерді тұтан сазыш имзалана білер. Бұны элмин популярлашмасында кютләві информация вастерлерінің ролы мөзусында кечірілен дәйірмі масада Академияның мәтбат вә информация идарәсінің рәйс муавини Үлвия Рзаева дейіп. Білдіріп ки элм вә элми билейлерін пешекар сәвәдә популярлашмасында yüksək ixtisaslı kadr hazırlığı mühüm rol oynuyor. Elmi popüler üslubun özünün tələbləri vardır və bu tələblərə cavab verən məqalələrin hazırlanması üçün burada kadrların ixtisaslaşması məsələsi vardır. Biz düzdür deyirik ki, ilk yerdə peşəkarlıqdır, hər şeyi həll edən peşəkarlardır. Lakin elm jurnalistikası, elmi popüler jurnalistika yeganə istisna haldır ki, burada ixtisaslaşma artıq peşəkarlıq da lazımdır, amma ixtisaslaşma ön plana çıxır. Qeyd olunub ki, elmin alətlərin populyarlaşmasında, elm barədə obyektiv informasiyanın cəmiyyətə çatdırılmasında jurnalistlərin üzərinə böyük məsuliyyət düşür. Bildirilib ki, bugün mediada işıqlandırılan elmi informasiyaların keyfiyyət və kəmiyyət göstəriciləri istənilən səviyyədə deyil. Kütləvi informasiya vasitələri ilə alimlər arasında sıx əməkdaşlıq əlaqələrin qurulmasına ehtiyac var. Bu alim yetişibdir, bu Azərbaycanı öyrənib, bunun yer altını, qatlarını öyrənib, düzdür. Ən yaxşı ekspert bunlar. İnandırım sizə ki, qeyri-hökumət təşkilatlarının o ekspertləri daha fəaldir, nəinki bizim alimlər. Gəlmirlər. Vermirlər informasiya, heç bir şeydə, sual da verən kimi, mən sırf praktiki tərəflərini deyirəm. Sonda elmin təbliğində xidmətlərinə görə bir qrup media nümayəndəsinə və Azərbaycan Milli Elmlər Akademiyasının institutlarının mətbuat xidmətlərinin əməkdaşlarına təşəkkürnamə və hədiyələr təqdim olunub. CBC kanalının elmin təbliği istiqamətində fəaliyyəti də yüksək qiymətləndirilib. Təltif olunanlar sırasında CBC televiziyasının Azərbaycan Xəbərləri xidmətinin müxbiri Nailə Həsənova da var.